ƏDV son istehlakçının ödədiyi vergidir, dolayı vergidir. Bu səbəbdən sən mənim ƏDV gəlirim və ya ƏDV xərcim formalaşdırıb məntiqinlə deyə bilmərsən. Ola bilsin ki, göstəriş xatirinə, yəni hesabata rahatlığı məqsədi ilə onu mənfəət və zərər hesabatında vizual olaraq göstərirsən, amma sənin ƏDV xərcin deyə bilir, xərc yoxdur. O sənin xərcin deyil. Sən onu başlıq altında göstərə bilərsən və yaxud da ola bilsin ki, sənin maya dəyərinə daxil ola bilər. Amma yenə də sən mənfəət və zərər hesabatından yazmırsan da mənim ƏDV xərcim. Yazırsan məhsulumun maya dəyəri. Yəni 100 manatlıq məhsul üstündə 18 manat ƏDV ödəmirsən və onu əvəzləşdirə bilmirsən, çünki ƏDV ödəyicisi deyilsən. Bu halda sən yazmırsan ki, mənim ƏDV xərcim var 18 manat.